Bugün tanınmış xanəndə, muğam ustası Səxavət Məmmədovun anadan olmasının 71-ci il dönümüdür. Səxavət Məmmədov 1953-cü il oktyabrın 23-də Ağdam rayonunun Abdülgülablı kəndində dünyaya göz açıb. Asəf Zeynallı adına musiqi texnikumunda təhsil alır. Orada ustad xanəndə xalq artisti Hacı Baba Hüseynovdan muğamı mükəmməl səviyyədə öyrənir. Bu ərəfələrdə Səxavəti əsgər aparırlar. Üstündən bir xeyli vaxt keçir. Jurnalistlər Hacı Baba Hüseynovdan ən yaxşı tələbəniz kimdir deyə soruşanda məşhur xanəndə deyir. Ən yaxşı tələbəm əsgərlikdədir. Uşaqlıq və gənclik illərindən seygah muğamına bağlı olan sənətkarın oxuduğu mahnıların əksəriyyəti məhz seygahlardandır. Məsələn, Ay bəri bağ, Uca dağlar, Yar bizə qonaq gələcək, Sarı bülbül, Sona bülbüllər və s. Mərhum sənətkarın ən yadda qalan ifalarından olan Azad bir quşdum mahnısıdır. Azad bir quşdum, yuvamdan uçdum, bir bağa düşdüm bu gənc yaşımda. Səxavət Məmmədov bu ifanı oxuyarkən elə ürəkdən oxuyurdu ki, sanki gənc yaşında dünyadan köçəcəyini hiss eləmişdi. Cəmi 38 il ömür sürən bənzərsiz səsə malik xanəndə Səxavət Məmmədov 1991-ci il sentyabrın 30-unda avtomobil qəzasında dünyasını dəyişib.